Öten gün dünyasını değişen Türk sanat musikisinin tanınmış müğennisi Hünir Çoşkiner'in vəziyyəti ortaya çıkıp 2013-cü ildə katıldığı bir programda "Sırğasız günüm olmayıb, aksesuarları çok sevirəm, sırğa, bilərzik ve kolye. Hara geçsem bir paltar aparıram, ama çok sayda aksesuarla gedirəm. Mən de bundan güc alıram yəqin. Ona göre de aleme vəsiyyət edirəm. Allah gecindən versin. Bir gün dünyadan köçsəm, məni sırğalarımla dəfn etsinlər" deyə Hünir Coşkiner vəsiyyətini açıqlayıb. Qeyd edək ki, 1963-cü il aprelin 1-də İstanbul'da doğulan mərhum müğənni ilk albomunu 1987-ci ildə buraxıb. Son illər sümük iliyi xərçənginə yoluxan müğənninin həyatını xilas etmək mümkün olmayıb. Allah rəhmət eləsin.